Dünya ictimaiyyətini ölümcül X xəstəliyinə hazırlamaq, gələcək pandemiyalarla daha yaxşı mübarizə aparmağa imkan verəcək. Bunu Rusiyalı immunoloq, tibb bilimləri namizədi Nikolay Kriçkov deyib. Onun sözlərinə görə gələcəkdə pandemiyaya səbəb ola biləcək bir sıra patogenlər var. Mütəxəssis bildirib ki, onlar mütləq böyük epidemiyaya səbəb olmayacaq, lakin belə potensiala malikdirlər. Mütəxəssislər koronavirus, hemorrotik qızdırmalar, Zik virusu, Nipah virusu və başqaları kimi patogenlərə nəzarət edir. Kriçkov qeyd edib ki, mütəxəssislər X xəstəliyinə ilk yoluxma halını müəyyən etdikdən sonra qısa müddətdə dərman hazırlamaq və istifadə etməyə imkan verəcək mexanizm hazırlayırlar. Davosda keçiriləcək beynəlxalq forumda onlar bəşəriyyətin yeni bir pandemiya ilə qarşılaşacağı halda nə etməli olduğunu müzakirə edəcəklər. Ümumdünya Səhiyyə Təşkilatı əvvəlcədən hesablayıb ki, hələ də olmayan xəstəlik koronavirusdan 20 dəfə daha təhlükəli ola bilər. Gələcək məlum pandemiya üçün ən çox ehtimal olunan namizədlər arasında quş qripi, hemorragik qızdırmalar, Zik və Nipah virusları var.